kelime. Ha, bu cevazdan yemişik. Daha bak tarafa. Biraz narşen eləmişik. Açmışıq daha bu yüzə, bu yüzü çəkirik. Adam doymur. Qarabağda. 30 ildən sonra vallahi doymaq olmur. Sərhəddi keçmişik Qarabağa. Gəlirik ha köpəğin dağları, bir şey qalmıyor. Buranı da yeməyəcəyik. Buranı aşanı ola, ora da gələcək, bir şey qalmıyor. Vallah dəmir yumruğu. Dağlı qalmışıq, buranı da yeməyəcəyik. Dəmir yumruğu Allah başınızdan əsi eləməsin. Gələcək, o meşəlinin gölün gözünüzə soxacaq. Darıxman vaxtı azalıb. Drom da sizin başınızda əsi olmasın. O meydandakı lançınız da gözünüzə girəcək. Çoşka uşağı, çoşka. Ya kısmet. Növbəti dəvə kısmet olsa buradan meşəliyə yenəcək. Pəlik dəsinə. Moruq yığacaq başaqlardan. Əlvida. Yeah.